Biləsuvarda taxılçılıq kənd təsərrüfatının aparıcı və ən vacib sahələrindən biridir. Rayonda bu ilin məhsulu üçün 33.300 hektar sahədə taxıl əkilib. Hazırda taxıl zəmilərində biçin işləri davam etdirilir. Ərzaq təhlükəsizliyinin təmin olunmasında, eləcə də heyvandarlıq təsərrüfatlarının yemə olan tələbatının ödənilməsində taxılçılığın inkişafı mühüm rol oynayır. Taxılçılıq üçün əlverişli iqlim və torpaq şəraitinə malik olan Biləsuvarda 10.000-ə yaxın fermer tərəfindən 15.400 hektar buğda, 18.000 hektara yaxın sahədə isə arpa bitkisi əkilib. Sahələrə vaxtında aqrotexniki qulluq göstərildiyindən bol məhsul yetişdirilib. Bunu biçinin gedişi də göstərir. Artıq arpa sahələrində biçin yekunlaşmaq üzrədir. Bu günədək tarlalardan 50.000 tondan artıq arpa tədarük olunub. 10 hektara yaxın mənim arpa sahəm var. Bu sahədən də mən 45 sentiner götürməyə sevinirəm. Çünki götürəcək dallaq qoysa, yaxşı məhsulumuz var. Qulluqlar yaxşı getdi. Sağ olsun prezidentimiz. Bizə, hər fermerlərə çoxlu imkan yarattı. Azot verməyə, pulsuz azot verdilər, kömək elədilər. Subsidiyaları vaxtı-vaxtında almışıq. Subsidiyalardan istifadə edirik. Və eyni zamanda Dövlət Aqrar İnkişaf Mərkəzindən sıx əlaqədə olmuşuq. Onların dəstəyi nəticəsində, səyləri nəticəsində, bizə köməkliyi nəticəsində bugünkü günü biz bu məhsulları götürmüşük. Gördüyünüz kimi hal-hazırda piçin gedir, məhsuldarlıq yüksək səviyyədədir. Biləsuvar Dövlət Aqrar İnkişaf Mərkəzindən ARB-yə verilən məlumata görə Kənd Təsərrüfatı Nazirliyinin tövsiyələrinə uyğun olaraq növbəlilik prinsipi əsasında aparılan biçin prosesinə 80-ə yaxın taxım biçən kombayn cəlb olunub. Bunlardan 5 ədədi mülkiyyətçilərin lizinq yolu ilə aldığı ən müasir taxıl biçən kombaynlardır. Bu texnikalarla biçinin itki əmsalı sıfıra bərabərdir. Kənd Təsərrüfatı Nazirliyinin əsas prinsipi fermerlərin yanında olmaq prinsipidir. Biz onu əsas tutaraq bütün əkinlərdə olduğu kimi payızlıq əkində də bunu rəhbər tutmuşuq. Bunun nəticəsidir ki, bu günləri fermerlərimiz əkin sahələrindən, taxıl əkinindən bol məhsul götürməyə nail olurlar. Fərdi şəkildə 50-60 sentinə götürən fermerlərimiz də var. Lakin ümumilikdə rayon üzrə məhsuldarlıq təxminən arpa üzrə 35 sentinə təşkil edir. Hazırda paralel olaraq buğda biçinində də start verilib. İndiyədək əldə olunan nəticələr belə deməyə əsas verir ki, bu ildə taxılçılarımızın əməyi hədər getməyəcək. Əyyub Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.